Son döyüşlərdə qəhrəmancasına həlak olan hərbçimiz mayor namiqəhmədovun övladları onun şəhidlik zirvəsinə yüksəldiyindən xəbərsizdirlər. Uşaqlara atalarının xaricə oxumağa getdiyi deyilib. Reportun qər merkezinin müxbiri Qazaq rayonunun Yuxarı Salahlı kəndində mayor namiqəhmədovun alə zuləri yaxınları ilə görüşərək onunla bağlı xatirələrini lentə alıb Vətən müdafiəsi üçün əlinə silah aldığı bu yolda şəhid olacağı sanki ürəyinə danmışdı. 2016-cı ilin aprel döyüşlərində şəhid olan dostu Mühid Orucovun anasına həmişə baş çəkən Namiq öz anasına onun yerində sən də ola bilərdin. Sən də hər an bir şəhid anası olmağa hazır olmalısan deyirmiş. Namiq Əhmədov 2013-cü ildən 14-ünə keçən gecə Tovuzda gedən döyüşlər zamanı döyüş yoldaşları ilə birgə qəhrəmancasına şəhid olub. Tanıyən hər kəs onun qəhrəmanlığından, qayğıkeçliyindən danışır. Onunla qürur duyurlar. Allah rəhmət eləsin.